videoya keçməzdən əvvəl kanala abunə olmağı və videomu bəyənməyi unutmayın. Minimum əmək haqqı artımından sonra bir sıra müavinət və təqaüdlərdə artımlar qeydə alınmaqdadır. Belə ki, bu ildən artımların reallaşdığı təqaüdlərdən biri də peşə hazırlığına cəlb olunmuş şəxslərə ödənilən vəsaitlərdir. Xəbər verir ki, bu barədə millət vəkili iqtisadçı alim Vüqar Bayramov qeyd edib. O bildirib ki, məşğulluq haqqında qanuna əsasən Azərbaycanda peşə hazırlığına cəlb olunmuş şəxslərə minimum əmək haqqının 50% məbləğində təqaüd verilir. 2025-ci ilin yanvar ayından minimum əmək haqqı 325 manatdan 400 manatadək yüksəldiyindən bu təqaüd məbləği də artırılıb. Belə ki, əvvəllər həmin vətəndaşlarımıza ödənilən aylıq məbləğ 163 manat idisə, indi həmin təqaüd artırılaraq 200 manat olub. Bu o deməkdir ki, peşə hazırlığına cəlb olunmuş şəxslərə verilən təqaüd məbləği 14% artırılıb. Digər bir sıra təqaüdlərdə artımlarla bağlı təkliflər hazırda Nazirlər Kabineti tərəfindən hazırlanır. Təkliflərin bu ayın ikinci yarısında dövlət başçısına təqdim edilməsi gözlənilir. Yaxın zamanlarda bir sıra digər müavinət və təqaüdlərdə də artımlar olacaq.